Karantinden bağlı onu qeyd edebilirim ki, her hazırda bizim durduğumuz karantin postu Bakı-Qazax-Gürcüstan yolunun 65. kilometrdi. Yine de burada bizim işlerimize mani olan faaliyetiyle məşgul olan çocuklardı. Bakın gördüğünüz gibi Rusya nöbrəsiyle biraz kenara durdu. Rusya nöbrəsiyle Ələt rayonu, Ələt kəsəbə sakinliği, Qaradağ rayonu, Ələt kəsəbə sakinliği. Bunlar yenə də orada biz hansı ki burada rayon qeydiyyatında olan vətəndaşları, sərnişinləri düşürürük, geriyə qaçsınlar. Hansı sahədə, hansı vəziyyətdə gedirlər, onlarla yaxınlaşırlar, onlarla hansı bir tapırlar, onları indirlər maşınlarına, alternatif yollardan istəyirlər ki, karantin postuna yayındırsınlar. Onlar da bizim aldığımız məlumata əsasən həmin avtomaşın, Sevinç Alayının əməkdaşları da buradadır. Onlarla birgə həmin avtomaşını saxladı. Həmin avtomaşının içərisində sərgin kimi gedən Saatlı rayon sakini, Toz rayon sakini. Gördüyünüz hər ikisində protokol tərtib olur. Hansı ki karantin postuna yayınanlar. Bu da bunların protokollarını İtibadi Xətalar Məcəlləsinin maddəsində həm Toğun sakinlə, həm də Saatlı rayon sakinlə hərəsinin 200 manat cərimə yazılıbdır. İndi hər hazırda da sürücünün haqqında da karantin postuna cəhk edib, alternativ yollarla vətəndaşları apardıqları üçün orada İtibadi qaydada 111-ci maddənin protokol tərtib olunacaq. Sürücülü məsqəlcə var mı şimdi? Başka sənəd yok, değil mi şimdi? Gel düş yakınlaş bura. Biz neçə gündür burada xidmətdəyik. Biz taksi sürücüləri ilə, taksi fəaliyyəti ilə məşğul olan sürücülərə qarşı mübarizəni artırırıq. Ona görə ki, bu vətəndaşları ki biz buradan geriyə qaytarırıq. Bunlar gedirlər qarşıya, taksi sürücüləri. Onları götürəndən sonra gəlirlər, ya limandan girirlər, limanın ərazisindən daxil olur, ya da Kötəl kəndindən. Oradan girərək deməli, bu karantin postundan yayınırlar, qabaqda qum kariyeri var, gedib oradan çıxırlar. Orada dəniz qırağından gələndə, bunlar da yolda pekala gəlirlərmiş. Mən onlardan xəbərim yoxdur. Bunlara biz məndən qabaq cərimə yazılırmış. Ondan sonra onlar topaqlama gedir. Mən onlardan xəbərim yoxdur. Onlara burada cərimə yazdılar, sonra Kötəl kəndi var, orada piyada gedirlər, özləri gəzə-gəzə gedirlər. Belə biz də məlumat alıb gedirik, onları saxlayıb gedirik. İstər taksi fəaliyyəti ilə məşğul olan sürücünün haqqında tədbir görür ki, gələcəkdə bir də belə nöqsanlara yol verməsinlər. Bir də həmin geriyə qaytardığımız vətəndaşların haqqında yenə də təkrarcılıq olmasın, İtibadi qaydada protokol tərtib. Karantin qaydalara necə riayət edirsiniz? Maskadan istifadə edirsiniz? Bəli, bəli. Maşında var mı? Bəli. Rayon qeydiyyatınız haradır? Abşeron. Abşeron. Uğur olsun. Yoxalım.